Nə xəbər göndərdin? Şəkilini aparıb, əcəb. Çox sağ ol, hörmətin dağıtın. Sənə bağlı. Çox sağ ol, əcəb. Sənə bağlı. Bu sizin qonşunuz, bu mənə qızımın sənə uzağın qıranıdır. Qızı mənə başıma taqqırladınmı? Qızım mənə öz balamdır. Qızım mənə öz balamdır. Əcəb, balaya bala kimi qiymət verəcəm. Balama mənə bala kimi qiymət versəydin. Çox sağ ol, əcəb. Balama bala kimi qiymət versəydin, mən də elə eləyərim. Mən sənə baluva, mən qəbirlərinə də canım qurban. Ancaq sən onun sağlığında da verilən qiyməti gördüm, onu niyə mən vermişəm? Xahiş edirəm telefonunu yığışdır. Ancaq çox ayıb. Yığışdırmam. Sən haqqın yoxdur. Sən məni yığışdırmağa bunu sizə çox ayıb olsun. Heç gözləməzdim. Ayıb olsun, eybi yoxdur. İndi sən gör kimə ayıb olsun deyirsən, onda bilərsən ayıb olsun. Mən hələ indiyənəcə heç bir şəhərdə hörmətsizlik eləməmişəm. Gözünün də qabağında görsən ki, 2 gün, 3 gün bundan qabaq biz nə iş görmüşük. Mən başıma taqqırladmı? Yox, taqqırladmıram. Qıl yığıb eləmsən, nə? Taqqırladmıram, ancaq hörmətimi deyirəm. O hər yerdə, ondan da, elə 20 min xərc qoyublar, onda gəlib taqqırlasın başıma. Hər kəsən öz qanacağını, öz gücünü, öz dairəsinə. Dedim də sən. Baxın, təhsil naziri. Məktəbin içində barama saxlayırlar. Şəhərin qabağında oturublar, təhsil əvəzinə biznes məşğul olurlar. Kimi biznes?